dostlarımız ənənə boğçası yenə sizin görüşünüzə gəlib. Bu dəfə biz İsmailudayıq. İsmailın Kürt marşı gəlində. Gəlmişik burada oğlan toydu və qəşəy özünə məxsus adət ənənələri var. Sən belə gəzmə, elə bilərlər gəlin sənə götürüb apararlar. Zakir müəllim, bu yoldaşınızı gördünüz ha? Bəli. Bunu görəndə bir könlə, min könlə aşıq. Əlbəttə. Sonra bəs ürəyinizi nətər açdınız? Elə bil ki, balkonda gördüm. Elə bil ki, məni toxuburdu. Qara Volqalı Tahir müəllimin kebablarının dadı görək nətərdir. Salam əleyküm. Artıq bütün oğlan evi həyətdədir. Gəlin bunu buraxın. Oy. Oy. Əzildi can can. Xoş gəlmisiniz. Həmişə siz gələsiniz. Xoş gəlmisiniz. Çox sağ olun. O anamız hara getdi? Bu evin sahibisi siz deyəsən, hə? Bibi də olar, bibi. Bunlar bibidir, hə? Bibi, bibi, can bibi, pulları çin-çin bibi. Qalanı demirəm, sonra verirsiniz məni. Bibi olaraq nə vermişsiniz bura? Bəyə. Bəyə. Axşam verəcək də nəbəri. Siz də bibisiniz? Bəli. Nə hazırlamışsınız? Amma düzün deyin də, xonçanın boynunu atmayın da, xonça hazırladınız, nə hazır? Bəy tərəfində verəcək bibi. Nə verəsiniz? Bibi boynuna, bəyimizin boynuna xalat salacaq, nəmərin verəcəyik, nəmərin verəcəyik, axşam olsun, elə. Elə bunu vermişsiniz də, verəcəksiniz daha doğrusu. Qız evinə gedəndə xonça aparmışıq, hər bir şeydə eləmişik bəyim üçün, qardaşımızın. Adınız necə oldu? Adımız Safaya. Safaya xan, bəsiz. Həqiqət. Xeyrdua vermək istəyirsiniz, hamıdan verin. Ona görə mən qardaşımın balasına xoşbəxtlik yazılıyıram. O gün olsun, qardaşımın balası belə xoşbəxt olsun, yarayanlardan olsun, Allah peşmanlıq verməsin, qardaşıma da göz aydın olsun, gəlinimizin də göz aydın olsun. Allah onları xoşbəxt eləsin, oğullu qız eləsin. Amin. Mən də eyni qardaşıma da, qardaşımın yoldaşına da göz aydınlığı verirəm birincisi. İkincisi də anara xoşbəxtlik arzuluyam. Bəyin adı anardır. Bəli. Allah onları xoşbəxt eləsin, yarayanlardan olsunlar, bir-birin başa düşsünlər. Nuniyyət olsun. Əsgərlikdən qutarsın, gəlsin ikinci. Nuni ikinci qardaş, Nuni qardaş. Nuru da Nuni deyirik. Yekə oğlan da ona Nuni deyirsin. Özümüz Nuni deyirik, ona çox istədiyimizdən. İndi neynirlər orada içərdə, nə qayırırlar? Bənzi qeyindirirlər. Özü qeyinə bilməyir. Qeyindirməliyik də. Hamama gedib bəy. Bəli, bəli. Salondan da indi gəlibdir bəyimiz. İndi gəlib, bax, yaxşı keçir. Ana, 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 ana. Can, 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 can. Sağ olun. Çox sağ olun. Necəsiniz? Çox sağ olun, lap yaxşı. Hazırlaşırsınız? Yox, elə bundan sonra hazırlaşırsınız. Nə oldu, nə dedim ki? Can, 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 can. Mən elə bildim gülür, mən elə bildim gülür. Həmişə bu evə xeyir işlərə gələk. Evin ilk toydu, hə? Yox, üçüncü. Üç oğlunuz var. Oğlum birincidir. Oğlunuz birincidir, qız köçürtmüşsünüz. Amma evə gəlin ilk dəfədir gəlin. Elə bir dənə oğuldur. İki oğlum var. İki oğlum var, iki qızım var. Qızlar köçürtmüşəm. Bəd oğlum indi evləndir. Adınız nədir ana? Şövkət. Şövkət ana. Gəlin buna baxın, bu nə? Belə qədimi yoxşur, bu. Və bunun qaşı ana? Qaşı yoxdur. Qaşı yoxdur, düşüb. Təhs salıb. Ulu babanızdan qalıb bu, hə? Qədimidir, hə? Özə ili də yazılıb, ora bir saniyə baxım. Yox, şeyi yazılıb ora. Qramı yazılıb. Nəsə yazılıb. Hə, nəsə yazılıb. Nəsə yazılıb. Gəlin ceyiz gətirib. Gətirib. Nə gətirib? Hər şeyi gətirib. Razısız ceyizlərlə. O nə söz, yəni mənə gəlin lazımdır, ceyizini inirəm, gətirib ama lazımdır. Maşın ceyizi var, gəlinimin, ay gəlinimin. Mənə dolanmağı lazımdır ki, dolansın, ərin qədrin bilsin, mənə məziyyətimi itirməsin. Gəlin bir yerdə qalacaq sizlə. İndi hələ balaca oğlum da var, hələ bir yerdəyik. Gəlin qohumdur yoxsa? Yox, yox, kətçimizdir. Kətçinizdir, bəs bu bəy gəlini harada gəlir? Kətçimizdir o, məktəbdə, nə bilim, harada. Bir yerdə oxuyublar, yaşıddılar. Yox, yaşıddılar, oğlum ondan böyükdür, amma kətdə məktəbdə gedib görüb. Məktəbdə görüb.
Neçə yaş var oğlum? 28. 28. Ben niye bu vaxta kimi subay qalıb? Kendi yerlerinde adeten oğlanlar tez verirler. Rusya verirler deyəndə evlendirirler. Rusya gidip gelip ondan sonra ne bileyim bile de. Bey o da, o da bey. O da bey. Oxşuyor sizden. Oxşuyor. Ha, de bey. Hazır geldi artık hazırlanıp. Ben gidip beyimizi danıştıraq. Subaylar için olsun. Salam aleyküm. Bu da gəlinimizdir, hə? Bu da gəlindir, hə? Necə sən, bala? Yaxşı. Sənin adın nədir? Zeynəb. Zeynəb. Neçə yaşın var Zeynəb? 10. Sən belə gəzməyə elə bilərlər, gəlin sən, sən götürüb apararlar. Sən bəyin nə olursan? Bəyin? Hə. Bibisi qızı. Bibisi qızı. Buradan bəyi təbrik eləmək istəyirsən? Yox. Niyə? Yox. Buradan bax, belə kameramıza bax. Buradan bir təbrik elə desin Zeynəb mənə təbrik. Az dinən, dinən. Məktəbə gedirsən? Gedirəm. Hə, dinən, dinən. Qəşən təbrik elə görürüm. Nəysə, təbrik eləm. Nəysə, nəysə. Sənin üçün olsun inşallah. Hanı bəy, hara getdi? Qaçdı. Gəl bir dənə axsaqqalla danışaq. Vaxtınız xeyir. Az xoş gəlin. Qoy mən öpüm. Kurban olurum. Həmişə toylarda. Həmişə toylarda. Çox sağ ol. Çox sağ ol anam. Bu evin nənəsisiniz. Elə hə. Elə hə. Hə. Adınız nədir aynənə? Şəfiqə. Şəfiqə xanım. Neçə yaşınız var? 67. Maşallah. Yoldaşınızdır? Yox, yox. Yoldaşınız. Sağdır yoldaşınız. Rəhmətə gedir. Allah rəhmət eləsin. Nəvədən, nəticədən, nəvəm, kötücədən. Oğlum, qızım, hamısı var Allaha şükür. Qurban olaram sənə. Can. Nənə. Can. O vaxtı necə tanış olmuşdunuz yoldaşınızla? Yadınıza gəlir? Az. Nə deyim? Nə istəyirsiniz deyim. Necə olubsa elə deyim. Az gəldim mən düşdüm heç çumalağa. Sənə qurban olum. Yoldaşınız qohumdu hə idi. Hə, qohum idi. Nəyiniz idi? Qohum idi. Əmm oğlu idi. Əmm oğlu idi. Bəs nətər oldu əmm oğlu ilə əmm qızı bir-biri ilə? Sevişdi, yəni sevdi bir-birini. Qohum ağrəbə düzəltdi də. Razı elə düzəltdilər, elə evləndi. Hmm. Neçə yaşınız var idi onunla? Onda 18. 18 yaşında. Siz bu evin babasısın? Allah nübarək elətin, xoşbaxt olsunlar. Deyir, gedən qozadır, gələn vəzirxan. Sərf ağacı hər ağaçdan ucadır. Nəvə etsə, sərf ağacından da ucadır. O gün olsun, Zahirin nəvəsi hər dəddən ucaq olsun. Amin. Allah nübarək eləsin. Amin. Amin inşallah. Mən bu nənə ilə də danışaq. Necə sayın nə? Sağ ol, boş olun. Xoş gəlmiş, sağ olun. Həmişə toylarda, xeyir işlərdə bala. Çox sağ olun. Evin nənəsi sizsiniz? Yox, nənəsi deyirəm, mən qohumuyam. Qohumusun? Hə, başladın, hə. Yalnız sizə xeyir dua edirəm, əlinizə xınar vurun. Ayrı yerdə vurmuşam, ayrı yerdə vurmuşam. Bu toyda vurmam. Yox, yox. Allah xeyir eləsin qurban olum. Şadlıqlarda həmişə oğlu, Allah xeyir eləsin. Zahirdə, Şövkətdə oğluna xeyir görsün. Gəlini sağ-salamat gətirib, belə xeyirin görsün. Oğullu qızı olsunlar, başıma dönüm. Amin. Aynən, siz bu kənddə yaşayanlardansınız. Başıma dönüm, hə. Kənddə oğlanlar qızlar necə tanış olurdular əvvəllər? Ay, nə bilim, ay bala, qəşəng. Məsələn, siz tanış olmamışam, ölürəm qəşəng. Qardaşım verir, mən də getmişim. Qardaşınız verib, qohum idi. Hə, qohum idi, əmim oğlu idi, qurban olun. Necə sayın nənə? Dua eləyirəm. Kimə dua eləyirsiniz? Şəcə. Can. Cavanlara. Can. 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 Sən bir dənə qaç dur, mən bir dənə nənə söhbət edeyim. Necə sayın nənə? Yaxşı, qızım olun. Siz sağ olun. O qurtmaşın maraqlı adət ənənələri var? Yox. Nə ənənəsi yəni? Bəy orada bizdən gizdən paç oynayır. Hə. Hə. Nə ənənəsi deyirsən? Məsələn, sizi necə ərə verdilər? Ərə verdilər. Nişanladılar, sonra toyun elədilər, verdilər. Nişanlanmamışdan qabaq bəs necə oldu bəy ilə tanış oldunuz, yoldaşınız? Cavan uşaqdır da, gəlci kəndi, bəyəndi. Gəldi, xəbər verdi, bizə getdi nişan. Onun deyildi ki? Yox, yox. Onlar gəlci gedib. Gəldi, sizə yaxınlaşmadı ki? Yox. Elə ata-anasına dedi, onlar da ki, amma siz onu görməmişsiniz də, tanımırdı. Yox, yox, görməmişsiniz. Amma razılıq verdiniz. Hə. Görmədiyiniz adama necə razılıq verdiniz?
Gəzdik arada tanış olduq sonra. Gəzdiniz, hə, hə. Neçə uşaq var? Kimin? Sizin. Bizim iki dənə oğlu var. Bir oğlunuz var. Mənimki Dürü Azarbalı, baldızımın. Baldızımın oğlanlarıdır. İki oğlu var, iki kızım. Bəs bu evin nəyə olursa? Yəni onu deyirəm də. Bəs sizin özünüzün neçə uşaq? Mənim övüm ayrıdır. Yox, neçə uşağınız var sizin? Mənim 8 yəni. Ay maşallah, mən də elə bilim deyirsiniz ki, məndə yoxdur baldızım oğlanlar. Yox, yox. 8-in neçəsi oğlan, neçəsi qız? 4-ü qızı, 4-ü oğlan. O da Ursiyyətdədir, hə, hamısı. Nəvə nəticə? Var, hamısı var. Nəvəm də var, nəticə. Neçə yaşınız var? Mənim 78. Maşallah, sağdır. Hə. Allah ömür versin ikinizə də. Səylə bir də. Səylə bu günü sənə də qismət eləsin. Dəsmalın içində nə var? Adı sən nənələr pul uzadı qoyurlar. Yoxdur. Bu qızında nəyiniz var, ay nənə? Teşir. Yoxdur, yoxdur. Bir dənə barmağımda balacan. O vaxtdan qalandır. Yoxsa təzədir bu? O vaxtdan qalandır. Kim alıb bunu sizə? Oğlum. Almayıb belə-belə barmağımda idi, çıxartdı, taxtı barmağımı. Zakir müəllim, bu yoldaşınızı gördünüz ha? Bəli. Bunu görəndə bir könlə, min könlə aşıq. Əlbəttə. Sonra bəs ürəyinizi nətər açdınız? Elə bil ki, balkonda gördüm. Elə bil ki, məni tok vurdu. Qara Volqalı Tahir müəllimin kebablarının dadı görək nətərdim. Necəsən? Çox sağ ol. Təbrik edirik. Çox sağ ol. Adın Anardır, 28 yaşında. Niyə 28 yaşına qədər subay qaldın? Nə bilə alınıb belə. Yəni olmamışdı. Yoxsa var idi, vermədilər, sonra təzədən evləndin. Olmayıb. Olmuyor. Bəs bu qız harda gəldi? Nəm görmüşəm mən. Belə kətdə. Bəs necə getdin, yaxınlaşdın ona? Sevdi, necə Tamam, onu deyəm mən. Artıq evlənirsiniz, sən artıq yoldaşın olacaq. Heç kəs də heç nə deməyəcək ki, sən xalxın qızı haqqında niyə belə söz deyirsən. İndi deyiləm də, aş deyilən görək. Necə tanışdın? Məktəbdən gələndə. Məktəbdən gələndə getdin, yaxınlaşdın ona. Dedin ki, qızın adı nədir? Münəvvər. Münəvvər, mən səni sevirəm. Hə. Nə dedin? Dedi, mən də səni sevirəm. Yox, razı olmadı. Razı olmadı birinci, sonra məktublaşdı sən. Yoxsa telefonla mı? Telefonla. Neçə müddətdən sonra razı? Hazır, bir ay. Bir aydan sonra el çəkmişsən. Bəyimiz artıq hazırdır, kostümü giyinib bizi gözləyirlər ki, gedək, gəlini gətirək. Gəlin cezləri hanı, bir dənə onu da çəkək. Hə, gəlinin otağı buradır. Gəlin sandığın ağzı niyə qıfıllıdır? İçində nə var? Nə bilim. Açar qaynanada olmalıdır. Olmasın da, nə fərqi var ki? Qaynanada da. Nə fərqi var, yox. Doğrudan. Biz nə bilək içində nə var? Nə varsa oradadır da, özünə aid deyəkdir. Yaxşı gətir, bacı. Mətbəxi də var, hanı mətbəxi? Qurublar artıq. İndi varsa bu şəhərdə bir qonaq, o da mənə görüşərik gələndə. Siz nəyə olursunuz, bəyin? Qonşusuyam. Qonşu olaraq nə gətirmişsiniz? Toyuna pul salacaq. Nə qədər salasın? Güzümüz nəyə çatır onu? Gedəyin onda, yubanmayaq. Ay, Zakir müəllim. Bəli. Bu Şövkət xanım da yoldaşım. Bəli. Bu Şövkət xanımla nətər tanış olmuş? Ha, çox o istoriyadır. İki cümlə ilə deyin o istoriyanın tarixini. Valla, mən nənəmi görməyə getmişdim, gedib onu Tovuzda mən tapmışam. Tovuzda? Bəli. Nənəniz Tovuzda yaşayır. Bəli. Siz onda özünüz burada bu kənddən deyilsiniz. Kənddənəm? Hə. Amma... Nənəniz oraya ərə getmişdir. Bəli. Siz getdiniz Tovuzda, yoldaşınızı Tovuzda gördünüz. Bəli. Beğendiniz, gəldiniz. Bəli. Evdə. Sonra da getdim...